herkes ayak üstündədir. Bugün Azərbaycan xalqının müzəffər ordumuzun sayəsində Qarabağ işğaldan azad olunur. Bugün herkes çitələrə düşərək öz bayram sevincini yaşayır. Bu deməkdir ki, Azərbaycanın gözü aydın olsun. Qarabağ Azərbaycandır. Necəsiniz? Buyurun, sizin təəssüratınızı öyrənmək istəyirəm. Sağ olun. Təəssüratımız möhtəşəmdir. Həqiqətən də bizim müqəddəs arzumuza çatdı. Uzun illərdən bəri gözlədiyimiz arzumuza çatdı. Allah Ali Başkomandanımızı, Allah bizim ordumuzu, əskərlərimizin hər bir nəfərini qorusun. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır. Bəli, bugün bütün hər kəs Azərbaycandır. Bugün hər kəs Qarabağdır. Bu deməkdir ki, Azərbaycanın prezidenti müzəffər Azərbaycan ordusu tərəfindən işğal altında olan Azərbaycan torpaqları işğaldan azad oldu. Bütün Azərbaycan gözü aydın olsun, fəxr hissiylə, əhali sələmsiz torpaqı verir. Bütün Azərbaycan qalxı, Qarabağ Azərbaycan, o Azərbaycanda olacaq. Var olsun prezidentimiz, ordumuz, Allah şəhidlərimizə rəhmət eləsin. Ordumuzu var olsun. Bir də Ali Başkomandan, sağ ol, var olsun. Ali Başkomandan fəxr elə Hüseynə. Bəli. Uğurlar olsun. Uğurlar. Öpürəm sənə. Sağ ol. Həkim sənə. Sevincimin həddi hududu yoxdur. Valla bu neçə vaxtı gözləyirmiş, oğlu da. Allah prezidentimizin canını sağ eləsin. Sonra ordumuzun Allah kömək olsun. Onların qüvvəsindən Allah şəhidlərimizə rəhmət eləsin. Bu sevincə nə bilim, söz tapıb deyə bilmirəm. Çox mübarəkdir qələbəmiz, çox mübarək. Hər yerdə olduğu kimi Neftçala rayonunda da bugün Qarabağın işğaldan azad olunması münasibətilə bayram konserti keçirilir. 30 ildir ki, bu günü gözləyirdik. 30 ildir ki, Azərbaycan xalqı bugünkü sevincli anları gözləyirdi və bu gün bizə qismət oldu. Müzəffər Azərbaycan ordusunun sayəsində cənab prezidentimiz Ali Başkomandanımız İlham Əliyevin şücaəti nəticəsində Qarabağ Azərbaycana qaytarıldı və bu gün bütün bölgələrdə bayram konsertləri keçirilir, bütün bölgələrdə insanlar küçələrə axışaraq öz sevinclərini paylaşırlar və şəhid analarının bu gün üzü gülür. Çünki balalarının, övladlarının qisası alındı. Bu, Azərbaycanın qələbəsidir. Bu, Azərbaycanın müstəqilliyini bir daha da sübut etməsinin nəticəsidir. Qarabağ Azərbaycandır. Bugün Azərbaycan tarixində ən əlamətlər bir gündür. Bugün bizim dövlətimizin, xalqımızın qələbə günüdür. Artıq 30 ildən çoxdur ki, biz bugünü gözləyirdik. Allah dövlətimizi qorusun, xalqımızı qorusun, müzəffər ordumuzu qorusun. O cümlədən Qarabağ uğrunda döyüşlərdə bütün Azərbaycan xalqı olaraq Neftçala rayonunda igidlərimizlə qəhrəmancasına döyüşmüş. Yenə deyirəm, Allah müzəffər ordumuzu qorusun, Ali Başkomandanımızı qorusun. Şuşa bizimdir, Qarabağ Azərbaycandır. Bugün gözəl bir günü qeyd edirik. Dünyada analoğu olmayan bir fəxri gündür. Qələbə günü. Qələbələr cürəbəcür olur. Ancaq Azərbaycanın erməni işğalçıları qələbəsi dünyada bunun analoğu yoxdur. Mən bir şəhid atasıyam. 93-cü də oğlum şəhid olub. Məzarı yoxdur. Bugün fəxr etdim ki, qələbədir. Bəli, oğlum qayıtdı, qələbə ilə qayıtdı. İtirilmiş torpaqda
dəfn olunan oğlum bugün diriyken qayıtdı. Cənab Prezident, Cənab Ali Başkomandan, mən Neftçala şəhid ailələri adından, şəxsən bir qəhrəman şəhid adası öz adından deyirəm, sağ ol Ali Başkomandan. Bu xoş günü bütün Azərbaycana bəxş etdin. Kəlbəcərdə, Ağdamda, Zəngilanda, Qubadlıda bütün işğaldan azad olunan yerlərdə dalğalanır. Azərbaycanın müstəqilliyi də bu formada dönməzdir və əbədidir. Azərbaycan insanı, bizim xalqımız, bizim ordumuz bu müstəqilliyi bərqərar edibdir. Və mən son fikirlərimi Ulu Öndərin bir fikirləri ilə yekunlaşdırmaq istəyirəm. Ulu Öndər bizim qaldığımız, yaşadığımız yerlərin birində, mən çox gənc olanda orada bir fikirlər səslənilirdi və yazılırdı. Azərbaycan dünyaya günəş kimi doğacaq. Bugün Azərbaycan dünyaya günəş kimi doğdu.